kral kobrası. Zəhimli, güclü və təhlükəli. Kral kobrası dünyanın ən uzun zəhərli ilan növüdür. Uzunluğu 6,7 metr, kütləsi isə 9 kilograma qədər ola bilir. Bu növ Cənub-Şərqi Asiyadan Hindistana qədər çox geniş bir arealda yayılmışdır. Bu ilanların qidasını əsasən öz növlərinin kiçikləri də daxil olmaqla xırda ilanlar və bəzi kiçik canlılar təşkil edir. Kral kobralar mərcan ilanı, tikanlı ilan və qara mamba ilə birlikdə aspidlər fəsiləsinin ən çox öyrənilmiş 4 növündən biridir. Kral kobrası iri və güclü ilandır. Dərisi yaşımtıl, narıncıya bənzər, yaxud qara olub açıq yaşıl rəngli zolaqlar bədəni boyunca uzanır. Qarınının alt hissəsi krem və ya açıq sarı rəngdə olur. Pulları düzgündür. İndoneziyada olan növləri daha qara və tünd qəhvəyi rəngdədir. Yetişkin ilanın başı olduqca böyük və ağır görünür. Buna görə də digər ilanlar kimi onlar da çənələrini genişlədərək ovlarını uda bilirlər. Kral kobrasının ağzının ön tərəfində zəhər kanallarının olduğu iki kiçik zəhər dişi vardır. Bu növlər orta hesabla 20 il yaşayırlar və hər il 30 santimetrə qədər böyüyə bilirlər. İlanın baş hissəsində olan eynəyə bənzər işarəyə görə bu ilana eynəkli ilan da deyirlər. Kral kobranın digər bir xüsusiyyəti də təhlükə ilə qarşılaşdıqda mırıldanmağıdır. Kral kobra mırıltıya oxşar çıxardığı öz vahiməli səsi ilə düşməni qorxudur. Kral kobrası hücum zamanı zəhər vəzilərinin kanallarını əzələlər vasitəsilə bağlamaqla tənzimləyir. Baxmayaraq ki, bir kral kobrasının zəhəri 20 insanı öldürə biləcək miqdardadır. Bir çox hallarda ilan sadəcə zəhər buraxmadan dişləməklə insanı qorxutmağa cəhd edir. Görünür, zəhərin təsadüfi və lazımsız yerə istifadə olunması onun üçün arzu olunmazdır. Bu, hər şeydən əvvəl ov zamanı zəhərin ilan üçün mühüm əhəmiyyət kəsb etməsinə görə ola bilər. Kral kobranın zəhəri əsasən sinir sisteminə təsir edir. Birinci saçma zamanı zəhərlənmədə insan ölümlə üzləşə bilər. Bu halda ölüm ehtimalı 75%-dən artıq ola bilər. Lakin kral kobrası dişləmələrinin ümumi statistikası onu göstərir ki, ilan sancmaları cəmi 10% insan ölümünə səbəb olur. Zamanında tibbi yardım olunmasa, zəhər damarlar vasitəsilə daxili orqanlara işləyərək ürək və ciyərdəki qanı laxtalandırır. Nəticədə ölüm reallaşır. Bəzən kral kobrası sancdıqdan dərhal sonra hətta Hindistan fili də ölmüşdür. Ümumi statistikaya görə, kral kobrası sancmalarından ölənlərin sayı çox azdır. Qara mamba ilanı. Qara mamba Elapidae ailəsindən olan yüksək aqressiv və zəhərli ilan.
Vətəni Sub-Sahara Afrikadır. Və dünyada kral kobradan sonra ikinci ən uzun zəhərli ilandır. Yetkin qara mambaların orta uzunluğu təxminən 2,5 metrdir. Ən böyüyü 4,5 metrə qədər ola bilir. Növlər həm yerüstü, həm də arborealdır. Savannada meşəlikdə, qayalı yamaçlarda və bəzi bölgələrdə sıx meşələrdə yaşayır. Yerdə baş və boyun qaldırılmış vəziyyətdə hərəkət edir. Və sığınacaq olaraq adətən termit kurqanları, qaya yarıqları və ağac çatılarından istifadə edir. Qara mambalar gündüzdür. Cənubi Afrikada onlar səhər 7-dən 10-a qədər və gecə saat 2-dən 4-ə qədər yenidən qeyd olunurlar. Gündüzlər quşlar və kiçik məməllər üzərində yırtıcı olduğu məlumdur. Uyğun sətlər üzərində qısa məsafələr üçün 16 km saat sürətlə hərəkət edə bilir. Yetkin qara mambalarda təbii yırtıcılıq azdır. Dərinin rəngi bozdan tünd qəhvəyi rəngə qədər dəyişir. Yetkinlik yaşına çatmayan qara mambalar böyüklərdən daha qabarıq və yaşla daha yırtıcı olur. Qara mambalar adını dərisinin rəngindən deyil, ağzının içindəki mürəkkəb qara rəngdən almışdır. Təhlükəli və tez-tez gözlənilməz olan qara mamba çevikdir və tez hərəkət edə bilir. Təbiətdə qara mambalar nadir hallarda təqribən 40 metr yaxınlaşan insanlara dözürlər. Təhdid hiss etdikdə fırça və ya çuxur halına düşür. Təhdid olunduqda qara mamba ümumiyyətlə mürəkkəb qara ağzını açır. Dar boynunu eninə yayır və bəzən hiss edir. Əhəmiyyətli dərəcədə vuruşa qadirdir. Və sürətli ardıcıllıqla bir neçə dəfə dişləyə bilər. Qara mambanın bir dişləməsində 100 adamı öldürmək üçün kifayət qədər zəhər var. Zəhəri ilk növbədə 10 dəqiqə ərzində simptomlar yaradan neurotoksiklərdən ibarətdir və antivom tətbiq edilmədikdə tez-tez ölümcül olur. Nəhəng və yüksək agresiv bir növ kimi nüfuzuna baxmayaraq, qara mamba insanlara yalnız təhdid və ya küncə sıxıldığı halda hücum edir. Qara mamba ölçüsü və başını yerdən böyük bir məsafəyə qaldırmaq qabiliyyəti bədən uzunluğunun 40%-ni yuxarıya doğru qaldırmağa imkan verir. Buna görə də insanlarda mamba dişləməsi adətən yuxarı bədəndə baş verir. Qara mambanın neurotoksik zəhəri təbiətdəki ən təsirli zəhərlərdən biridir. Sinir sisteminə təsir edir və insanı iflic edir. Bir şəxsi bilək və ya barmağından dişlədiyi təqdirdə zəhər 4 saatda bir insanı öldürə bilər. Ancaq üzdən və ya bədəndən bir dişləmə bir insanı 20 dəqiqəyə öldürə bilir. Dişi qara mamba 9-14 yumurta verir. Nəsillər çox tez-tez böyüyür. Qara mamba bir ildə 1,8 metrə qədər yüksəldiyi görülür. Beynəlxalq Təbiəti Qoruma İttifaqının qırmızı təhlükəli növlərin siyahısında ən az narahatlıq olaraq qiymətləndirilmişdir. Beləliklə videonun sonuna gəldik. Bir-birindən maraqlı videolar izləmək üçün kanala abunə olun. Bir sonraki videoda görüşənədək. Hələlik.